Salam yoldaşlar, biz bugün Elvin müəllim və Yusuf müəllimdən Səqala kanyonuna gedirik və maşın tapaq. Gedək. Benzin canını kəsmək istəyirsən. Yola düşdük. Qardaşla gedirik görə. Hara qədər gedə bilirik. Gedək. Oradan da kalkıp bir tekerden düşme olur ama buraya. Yavaş yavaş gidiyor indi. Neç olacak? Bismillah. Bu da bizim kanyon. Nihayet geldi. Nihayet geldi. Yavaş yavaş yukarılar çıxırıq. Laf yukarı.
Kanyondan kaydırık. Yürüyüşümüz bitti. Gelirik çay içmeye. Ben çayxana topağı oldum. Buraya gelmeniz məsləhətdir. Gəlin. Yardımının gözəl yerlerinden birisidir. Yuxarıda çayxana var. Burada bir çay içək. Nisəqala kanyondan sonra çay içmək üçün yeri var burada.